İndi mən bura ikinci dəfə gəlirəm. Bax buradan bütün Azərbaycandan səslənirəm. Hər kəsə səslənirəm. Mənim son gəlməyimdir bura. Mən axırıncı dəfə ya mənim ölümümü görəcəklər, ya da mənim diri-diri yandığını, ya da mən buradan birbaşa səfirliyə gedəcəm. Fransa səfirliyinə, Amerika səfirliyinə gedəcəyim ki, mənə bu barədə kömək göstərsinlər. Bütün buradan Azərbaycana yox, bütün dünya Avropaya bilsin ki, bizi bu vəziyyətə çəkdirirlər. Niyə çəkdirirlər? Niyə? Səbəb nədir? Qazi Elnur İslamov Müdafiə Nazirliyi qarşısında etiraz aksiyası keçirib. O bildirir ki, 2-ci Qarabağ müharibəsində könüllü iştirak edib və yaralanıb. Lakin onun əlillik sənədi bərpa edilmir və aylıq müavinət ala bilmir. Bununla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etdiyini, lakin nəticəsiz qaldığını deyir. Təfərrüatlar video reportajda. Mən özüm Rüstəm Vəndur Eldaroğlu, 2-ci Qarabağ 44 günlük vətən müharibəsinin könüllü iştirakçısı qazi. Mənim bura gəlmə məqsədim, yəni mənim əlillik sənədini bərpa etmirlər. Bu bayrada dəfələrlə Müdafiə Nazirliyinin orqanlarına, adət üzvlərə, hər kəsə də xahiş etdim də. Dedim ki, bu barədə kömək göstər, göstərməlidir. Artıq yetərli, mən yığıldım bu qaza. Burada mən gördüyünüz kimi sənədlər də üstümdədir. Bu sənədlərlə gedib gəlməklə də artıq mən yoruldum, bezdim. Belə olmaz. Yəni ki, torpaqlar alınandan sonra qazilərdir, iştirakçılardır. İhadından çıxartmaq, yəni ki, mən bundan heç vaxtı qabul edə bilmirəm. Özüm öz iki balam var, iki balamı atmışam, öz ailə uşaqlarımı buraxmışdım, vətən uğrunda canından keçdim. İndi isə mən bu vəziyyəti niyə qalmalıyam? Mən özüm də xəstəyəm, bax, dərmanlarla qalıram. Dərmanlarla qalıram, gördüyünüz kimi, dəhbəyəqindir, sakitləşdiricidir, dərmanlarla qalıram. Mən əsəb sistemlə bu şey bağlı, gördüm, bir dəqiqə var. Əsəb yüksəliyində hamısı dərəcəsi yazılıb, maçdağa. Biz ayrıyoruz, Respublikanın psixiatri xəstəxanasının sənətləri, hamısı bütün ailə yazılıb. Mən niyə incitməlidirlər, niyə incidirlər? Pək mən yox, görürəm, bir vəzi qazilərdə görürəm, çox incidirlər. Belə olmaz. Bu barada mən öz, bu mənə düşən haqqı nədirsə, onu mən tələb edirəm. Birbaşa tələb edirəm. Buradan adət üzvlərə, prezidentə, müdafiə naziri, orqanları, hamısı görsün, bilsin, xalq, millət bilsin ki, məni daha incidirlər, daha yığılmışam bu qaza, belə olmaz. Mən özüm yəni deyə təkrar edirəm, müharibədə könüllü yazılmış iştirakçı olmuşam. Özüm, yəni ki, belə deyək, ən qızğın döyüşlərdə, elə bir yağış altında artilleri raketlərindən, yəni D-30'lardan, qrat ateşlərindən, güllə ateşlərindən, onun altlarından mən çıxmışam. Mən də yəni ki, özüm də Füzuli rayonu istiqamətində yaralanmışam, ayağımdan, bədən xəsarəti də başımdan. Məndə də yəni ki, özümdən idarə edəməyən hərəkətlər olur. Nəyə görə ki, çünki mənim vəziyyətim ağırlaşıb, istəşir. Qovdur ki, bu arada gəlmişəm ki, öz. Mən bura açıq edeyim ki, Müdafiə Nazirliyinə ikinci dəfə yaxınlaşıram. Olmaz, yetərlidir artıq. Artıq mən yoruldum bu qaza. Ya mən açıq edeyim, ya mən bir yolum qalıb ki, özümə intihar edeyim, qutarsın. Ya da mən buradan gedim başqa səfirlərə ki, mən buradan vətəndaşlıqdan azad edin ki, başqa ölkəyə keçim, deyim ki, sizcə məndə yəni ki, bir şey qalmadı. Belə olmaz. Tibbi komissiyadan keçmişəm, gördünüz ki, babam Maştağadan keçmişəm. Maştağada məndə ağır, yuxusuzluq, sıxı pozuntular, hamısı qeydiyyat var. Gördünüz kimi, məktublar, qalmadı ki, prezidentə yazdım, adət üzvlərə yazdım. Mənə deyirlər ki, sən özün hərbisəyə getməlisən. Mən açıq deyim ki, burada mən Xocavəndə getməyə imkanım yoxdur. Özüm işləmirəm. Özüm iki balam var. Özüm xəstəyəm. Yəni özüm, yəni bu dəqiqə danışa-danışa əsirəm. Çünki məndə əsəbirlik var. Məndə yorulmuşam, boğaza gəlmişəm. Bax, 3-4 günlərdən qabaqda, belə deyək, Ukranski dairəsi quruq deyək. Orada da qazı məcburiyyət, bu mənim kimi bu vəziyyətə qaldı, məcburiyyət qarşısında özünə intihar elədi, özünü yandırdı. Bu barədə xəbəriniz də var. Onun da ehtiyacı vardı, sosial məsələlərlə bağlı, köməksiz qaldığını üçün özünə intihar elədi, yandırdı özünü, qəsd elədi. Mən də inansa bu qazı gəlmişəm, mən də dəfələrlə o hərəkət etmək istəyirəm, amma iki balam qalıb gözün qabağına, anam qalıb gözün qabağına, anam da ayaqlı əməliyyatdır, anam da xəstədir. Niyə alaq incitməlidir, niyə? Mən Azərbaycan üçün can yandırmışamsa, Azərbaycanlı da buradan səslənirəm. Canına yəsin, biləsə, mənə köməli göstərsinlər. Belə olmaz, yetərlidir. O qəbula da girirəm, qəbula da yalanla yazılar, fuzurlar. Söz verirlər, sən gedirəm. Qəbula görə nə deyirlər? İnşallah hələ o işin. Gəl, köpdən yaxınlaşalım.
İndi mən bura ikinci dəfə gəlirəm. Və buradan bütün Azərbaycandan səslənirəm. Hər kəsə səslənirəm. Mənim son gəlməyimdir bura. Mən axırıncı dəfə ya mənim ölümümü görəcəklər, ya da mənim diri-diri yandığını, ya da mən buradan birbaşa səfirliyə gedəcəm. Fransa səfirliyinə, Amerika səfirliyinə gedəcəm ki, mənə bu barədə kömək göstərsinlər. Bütün buradan Azərbaycana yox, bütün dünya Avropaya bilsin ki, da bizi bu vəziyyətə çəkdirirlər. Niyə çəkdirirlər? Niyə səbəb nədir? Sizi gözləyirlər. Bu da mənim belə deyəkdir. Bu da müharibə üçün canını qoydu. Özü belə deyək, xəstədir. Özü Sabunçu rayonunun gediyatına, bankomataya gedib, minib avtobusa cəbhəyə gedib, döyüşə. Çünki nəyə üçün? Vətən üçün. 92-ci ildə erməni xalqı Azərbaycana 92-ci etdiyi o törəmiş əməllərinə cavabını vermək üçün. Vətən üçün can yandırır, millət üçün can yandırır. Amma bizi torpaqlar alınandan sonra, bizi birbaşa belənçinə incitmək düzgün deyil. Mən buna razı deyirəm. Mən məsələ aydın olacaq. Gəl, gəl. Orada mən müdafiə nazirinin özü ya mavin olması mənə girəsi deyirəm. Problemdir, narahat olma. Mən yana səbəbim olmaz. Yana deyirəm. Problemdir, gəl. Yaxşımı? Gəl. Gördüyünüz gibi en ağır derman, defakizatla. Allah kömür. Ben o dermanlarla ayak üstüne gidiyorum. Gel, zahmet olmadan içeri. Siz de bir yer olmasa da gel. Yaxşı mı? Gel, gel, gel. Bu da, yani, açığı deyim, bu barada, Əmək Əhali Sosial Müdafiə Nazirliyinə getmişəm. Orada demişəm ki, əlliyi məni bərpa edin, köməli göstərin. Deyir ki, şeydir, sən gedib hərbi hissədən kağız götürməlisən. Mən pulum yoxdur, imkan yoxdur, işlə bilmirəm. Bu ayağın vəziyyətinlə, bu canım xəsarətinlə lazım gəlsə belə pismasın, əməliyyatını da göstərim. Amma çünki ictimai baxır, xanım baxır, onun üçün ayıbdır. Qəbul edən kimdir? Girək qonaq olaq problemdir. Yox, mənim bir qədər qəbul edən kimdir? Mənim də nazirin özü lazımdır. Mənim də məhmət edən kimdir? Səhəliniz olmasa problemdir. Yəni, nə var? Problem deyil. Çıxandan sonra yenə problem deyil. Danışar. Gəl, buyurun. Çağızın elini fərdə. Götür. Özündə, ha. Çıx, keçər, buyur. Bir daha seyirəm, alın istəşir mənə. Su lazımdır, alaq sana. Verir misin? Yəni, mənə əsəblik olmaz. Özünüz gördüyünüz kimi... Bura sənə kimi əsəbləş, res ki? Yox, nəyə görə əsəbləşirəm? 2020-ci ildə olmuşdu, 27 sentyabrda döyüşdə hadisə baş vermişdi. Şükür Allah'a, torpaqlar geri qaytardık. Yəni bizim sayəmizdə, bizim kimi vətən oğlu, qəhrəman oğlanlarının sayəsində torpaqlar alınandan sonra bizi yaddan çıxartmaq, mən ona razı deyirəm. Buradan birbaşa səslənirəm. Köməli göstərin. Köməli göstərmişsinizsə, onda məcburiyyət qarşısında mən artıq özümü intihar etməliyəm. Ya da, səfirliyə keçəcəyim. Səfirlikdən oradan xahiş edərəm ki, bula mənə kömək göstərsinlər. Çağırırlar. Çox şüman ki, bizim mövqe almağımıza imkan yaratmayacaqlar. Çünki burada bir xət qoyublar və o xətdən o tərəfə bizi buraxmırlar keçməyə. Çox istərdik ki, Müdafiə Naziri bu məsələ ilə bağlı öz mövqeyini bildirsin digər qurumlar kimi. Ancaq görünən budur ki, bizə imkan yaratmırlar.